Bugün sizlərlə yenə mən, filoloq Nəzakət Məmmədova. Bugün bizim bir balaca qonağımız var. Gəlin ilk öncə o qonaqlarımızla tanış olaq. Sənin adın nədir, balam? Ehtiram. Bəs sənin adın nədir, kuzum? Zəhranur. Zəhranur. Zəhranur, ehtiram. Siz nağıla qulaq asmağı sevirsiniz? Bəli. Ay, sağ ol. Bugün mən sizlərə Pələngin Məsləhəti adlı qəşəng bir nağıl danışacağım. Yaz gəlmişdi. Ayı qış yuxusundan oyanıb ayağa qalxdı. Yaman acmışdı. Ürəyi bal istədi. Bilirdi ki, bal meşənin lap dərinliklərində, ağacların çoxuşunda olur. İri addımlarla mağaradan çıxdı və düz meşənin dərinliklərinə yollandı. Az getdi, çox getdi, bir də gördü ki, nəhəng ağacın köğuşunda arılar vızıldayır. Aha, tapmışam, dadlı bal buradadır. Yaxınlaşıb əlini köğuşa saldı. Yanılmamışdı. Tap sarı, ətirli balı ovuc-ovuc götürüb ağzına qoydu. Bəh, bəh, bəh. Nə dadlıdır. Birdən baxdı ki, dovşan əlində bir səbət kök oradan keçir. Dovşanın əlindəkiləri gördükdə ucadan şaqqanaq çəkib güldü. Onu yeməyə aparırsan, sənə nə? Necə yəni mənə nə? O kökü və kələmi yediyin üçün sənə yazığım gəlir. Al bu baldan ye. Qoy ağzın dada gəlsin. Çox tərifləyirsən, bir damcı ver görüm, bu bal nə olan şeydir? Ayı baldan barmaq götürüb dovşanın ağzına uzar. Dovşan balın dadına baxdı və üz gözün turşudub yerə tüpürdü. Bu nədir belə? Dovşan öskürməyə başladı. Ayı dedi, niyə? Şişirin balı bəyənmirsən? Dovşan kökdən birini ayıya uzatdı. Bax gör nə dadlıdır. Ayı kökü dişləyib çeynədi və yerə tüpürdü. Onlar bərk mübahisə elədilər. Ayı dedi, bal dadlıdır. Dovşan dedi, düz demirsən. Kök və kələmdən dadlı heç nə yoxdur. Onlar mübahisə edə-edə yuvalarına qayıdırdılar ki, bir qoca pələngə rast gəldilər. Pələng onlardan nə üçün mübahisə etdiklərini soruşanda, əhvalatı ona da danışdılar. Qoca pələng onları diqqətlə dinləyib dedi. Mübahisə etməyin, mənə diqqətlə qulaq asın. Mən nə bal yeyə bilmirəm. Nə kök, nə kələm. Mənim ən xoşladığım qida ətdir. Əvvəllər özüm ovluyurdum. Amma indi çox qocalmışam. Artıq ova gedə bilmirəm. Balalarım hər gün mənə dadlı ət gətirirlər. Sizə demək istəyirəm ki, bilin və agah olun. Hər heyvanın öz qidası var. Və hərənin qidası özünə dadlıdır. Ayı ilə dovşan pələngə diqqətlə qulaq asdılar. Daha mübahisə etmirdilər. Çünki qoca pələng onlara yaxşıca hər şeyi başa salmışdı. Hə, əziz balacalar, yaxşı. Deyin görüm, nağıl xoşunuza gəldi. Hə. Bəs yaxşı, siz nə yeməyi sevirsiniz? Yaxşı. Sən nəyi yemək sevirsən? Makaron və? Bəs sən? Məndə su. Su? Nə subu yeməyi sevirsən? Ətdən sub istəyir. Aa, sağ ol. Ətdən sub yeməyi sevirsən? Hı. Heç ev işlərində ananına kömək eləyirsən, quzum? Bə. Məsələn, anana nə kömək etmirsən? Paltar ütüləməyi sevirəm və... Divan yığışdırmaq.
divana yığışdırmağı sevirsən. Ay, maşallah, mənim ağıllı qızım. Ağıllı balam. Bəs sən anaya hansı kömək etmisən? Mamama süpürmüşəm. Evi süpürməkdə kömək etmisən, düzdür mü? Hə. Əziz balalar, bu gün də beləcə nağıl axşamını başa vurduq. Əzizlərim, gəlin siz də dostlarımızla sağollaşaq. Sağ olun. Sağ olun. Sağ olun.